Qarabağda planlaşdırılan döyüş təlimləri çərçivəsində Rus sülh məramları 27 müşahidə məntəqəsində hərtərəfli məşqlər keçirib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Təlim zamanı hərbçilər mümkün pozuntuların, təxribat xarakterli hərəkətlərin qarşısının alınması və müşahidə məntəqəsinə hücumun dəf edilməsini məşq ediblər. Təlimlərdə Rusiya sülh məramlılarının minatan bölmələri də iştirak edib. Отделение боевых взводов пошел!